Salam, hər vaxtınız xeyir. Yanvarda ərzaq malları 9%-ə qədər bahalaşıb. Efirdə Azadlıq Əliyevdir, bizimlə qalın. Gəncə və Hacıqabuldan sonra Mingəçevirdə də işsizlər Məşğulluq İdarəsinin qarşısında toplaşıb iş istəyiblər. Brent markalı neft 8% ucuzlaşdı, təqribən 30 dollara düşdü. Və Türkiyə Birləşmiş Ştatların səfirini Xarici İşlər Nazirliyinə çağırıb. İndi də ətraflı. Mingəçevirdə işsizlər Şəhər Məşğulluq İdarəsinin qarşısında toplaşıblar, idarədən iş istəyiblər. Hadisə yerində olan sakinlərdən birinin Azadlıq Radiosunun mobil reportyor rubrikasına göndərdiyi videonu təqdim edirik. Bundan əvvəl Gəncədə və Hacıqabulda da işsizlər Məşğulluq İdarəsinin qarşısında toplaşıb iş yeri tələb eləmişdilər. Paytaxtdakı məşğulluq idarələrinin önü bölgələrdəki kimi izdiham olmasa da uzun növbələr var. Kimisi ilk dəfədir üst tutur, kimisi isə müraciətlərinin sayını itirib. Məşğulluq idarələrində əsas problemlərdən biri ixtisasa uyğun iş təklif edilməməsidir. Dizaynerlik ixtisasına yiyələnən Sübhan Abdurrahmanov deyir ki, 6 aydır məşğulluq idarələrinin yolunu ölçür. Burada ona ixtisasına uyğun olmayan iş təklif olunur. Həmişə gəlir ancaq çilingər işi, dəmirçi işi, su işi. Məsələn, normal mühafizədə və yaxud da hansısa bir yerdə iş yoxdur da ixtisasımız üzrə. 2 aylıq kursda ora yönləndirəcəklər və yaxud da hansısa stipendiya və yaxud da nə qarşılığında yol təminatı, yol geliş-gəliş haqqı da veriləcək və ondan sonra sertifikat da alınırsa da görək o nə işə yarayacaq. Kursu bitirməklə də iş bitmir. Məşğulluq idarəsinə 4 ay əvvəl müraciət edən Mehdi Abdurrahmanovu da peşə kursuna göndərirlər. Kursu bitirəndən sonrasa işlə təmin olunacağını deyirlər. Lakin o hələ də məşğulluq idarələrindən əli boş qayıdır. Kursa getdiyim müddətdə elə bir orada şey verdilər bizə, stipendiya verdilər. Stipendiyası da elə bir 75 manat idi. 3 ay elə bir müddətdə oxumaq. Oxudu, gəldi, yenə dedilər ki, göndərdilər, dedilər ki, gəlin təzə məşğulluğa. Məşğulluqdan da seylədilər. Gəldi bura özün yanına, Emin müəllim özün yanına gəlmişdik. Emin müəllim də dedi ki, iş yeri yoxdur hələlik sənə görə. Özü də demişdi ki, görə işinə təmin eləyəcək səbırda. Amma ortalıqda vəzif budur ki, yenə işsizəm həmişə ki. Baş çəkdiyimiz Məşğulluq İdarəsinin rəsimləri isə kameralara danışmaq istəmədilər. 2 ildən çoxdur Almaniyada yaşayan Türkel Rüstəmxanlı deyir ki, yaşadığı ölkədə işsiz olan şəxs Məşğulluq İdarəsində qeydiyyata düşür və ona sosial müavinət təyin edilir. Almaniyada işləyən və işləməyən hər bir adam orada qeydiyyatdadır. 360 sevinclə mənə 234 evroda Esmanura verirlər. Plus işo Esmanura da uşaq pulu verirlər əlavə olaraq. Kommunal xərclərin yarısıdır, əgər bahatsa, dövlət məşğulluq idarəsi öz boynuna götürür. Sən bu gün gedib özü bir biznes açırsan, öz biznes açdığın zaman səndən işsizlər idarəsində soruşurlar. Sənin təxminən aylıq gəlirin nə qədər olacaq, qazancın nə qədər olacaq. Sən də deyirsən ki, kommunal xərcləri ödədiyidən sonra, işçilərin pulunu ödədiyidən sonra, kirayə haqqını ödədiyidən sonra mənim əlimdə 500 euro pul qalacaq. 500 eurodan əlavə sənə nə qədər pul lazımdır? Tutaq belə deyək, 700 euro evimin pulu lazımdır. 400 euro da bundan əlavə sənin yaşamağa pul lazımdır. Dövlət 6 ay, ilk 6 ay bunu ödəyirsən. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məsələ ilə bağlı hələlik danışmaq istəmədi. Təxminən bir ay əvvəl bizim yol gəzdinin sorusuna cavabında Nazirliyi bildirmişdi ki, məşğulluq mərkəzlərinin əsas vəzifələrindən biri də əmək bazarındakı imkanlardan yararlanmaqla işsiz və iş axtaran vətəndaşların münasib işlə təmin olunmasıdır. Onlar iş tapmaları, məşğulluq imkanlarının artırılması üçün peşə hazırlığı və əlavə təhsil kurslarına cəlb olunur. Kursu bitirəndən sonra onların iş yerlərinə təmin olunması prosesi başlanır deyə Nazirliyi rəsmisi qeyd edir. 2015-ci ildə Azərbaycanda işləməyən 340 min nəfərə sosial müavinət təyin edilib. Adam başına düşən orta aylıq məbləğ isə 50 manat 60 qəpik göstərilib. Bu məbləğ əhalinin ölkə üzrə yaşayış minimumundan 2 dəfə azdır. Azərbaycanda yaşayış minimumu təxminən 131 manat göstərilib. Dünya bazarında neftin qiyməti yenidən düşüb. New York birjasında ABŞ neftinin bir bareli təxminən 6% ucuzlaşaraq 27 dollar 94 sent olub. Brent markalı neftin bir bareli isə təxminən 8% ucuzlaşaraq 30 dollar 32 sentə düşüb.
Buna səbəb neftin qiyməti ilə bağlı yeni proqnozlar olub. Beynəlxalq Energetika Agentliyinin illik hesabatında bu ilin yanvarında OPEC təşkilatına daxil olan ölkələrdə nefti istehsalının artdığı və dünyadakı neft ambarlarında ehtiyatın rekord həddə çatdığı bildirilir. Buna görə də Beynəlxalq Energetika Agentliyi Brent markalı neftlə bağlı orta illik proqnozunu 37 dollar 52 sentə salıb. Bu agentliyin bir ay bundan əvvəlki proqnozundan təxminən 3 dollar aşağıdır. Analitiklərin əksəriyyəti isə hesab edir ki, neftin barili yaxın gələcəkdə 20 dollara düşə bilər. Neftin qiyməti ucuzlaşdıqca Azərbaycanda qiymətlər bahalaşır. 2016-cı ilin yanvar ayında ərzaq məhsulları 8,7%, qeyri-ərzaq məhsulları 5,6%, əhaliyə göstərilən pullu xidmətlər isə 2,1% bahalaşıb. Hökumət neftin ucuzlaşması səbəbindən ölkədə böhranın qarşısını almaq üçün planlar üzərində işlədiyini deyir. Vətəndaşlar isə böhrandan çıxış yolu kimi öz təklifləri eləyir. Reportaj izləyək. Nazir Nadaşıyam, düzdür. Bir dənə bu kredit qardaş həll eləyinə bu. Baş vallahi nəfəsimizi kəsib bizim Allahım. Tam bu nəfəsini kəsib. Bunu 105 ilə görün həll eləyin yesin. Götürüb hamısı verəcəm sapoğa. Hamısı vermişəm sapoğa patika qalmışam məndə bunlar. Sağ ol evə gəl. Türkiyənin 70 min əhalisi var. Türkiyə dövlət başçısı o bankı sildi. Biz bu boydan 9 milyon əhali silməsin, yendirsin öz faizindən 105 ilə ödəyək də. İş yerlərini bağladılar, heç sırada bir işi yoxdur. 50 manat pensiyalılam, necə dolanaq? Zavod fabrik olsa işləyərək dolanaraq. Durma çatır, onun aidiyyəti nədir? Kətdə bezərləndi, gətirib burada qanı qiymətlədir. 4 kilo qalsın. Bu alma, bu alma. Ağac dibi almadı. Bu almanın keçən il qiyməti 25 qəpik idi, 20 qəpik idi. İndi bu almanın qiyməti optovoyda 45 qəpik idi. Bunun üstünə 5 qəpik pul qoyulur. 50 qəpiyə satılır. Beləsən, qardaş, dollar mənim pulumdur. Elə okyar notanın pulu gəlib burada mən niyə bu günə qalmalı? Deyə aldığım 2 kilo qara kök bu bərdədə bitir. Amma bir il bundan qabaq 1 manat 30 qəpiyə bundan 5 kilolardı. Mən xəstə üçün balıq almağa gəlmişəm. O da odu qiymətinə. O balıqdakı buralarda saxlanır. Şükür Allah, Azərbaycanın hər yeri sulu yerlərdir. Hər yerində balıq vətəgələri var. Araz kür bizdədir. Balığın qiyməti elə eşidiblər ki, devalvasiya hamı qiymətin qorusudə. Bu qiymətlərin aşağı salma imkanları var dövlətin. Əsas kömürüz. Kömürükdə vergiləri dondursalar, bundan çıxış yolu tapmaq olar. Qiymətlər avtomatik düşər. Xaricdən gələn məhsullar. Məsəl üçün, bir de Rusiyadan bu kartofu alırlar 10 qəpiyə, 15 qəpiyə. Buraya gəlib çıxır 70 qəpiyə. Məsəl üçün, ondan gəlir vergisini azaltsalar, ya ləğv eləsələr, o buraya gəlib çıxar 25 qəpiyə. Biz o satar 30 qəpiyə, 40 qəpiyə. Bu da sadə cəmatın cibinə xeyirdir. Xarici ölkədə ancaq xeyri gətirən belə bəlli olur ki, yalnız neft imiş. Çünki bizim öz istehsalımız, sırf istehsalımız yoxdur. Belə çıxır ki, bizim büdcəmiz ancaq neftdən asılıdır. Yəni, bizim ayrıca bir istehsalımız yoxdur ki, biz ondan səmərələnəyik. Respublikada o qədər mallar var ki, hamısı öz bəhrəmizi yiyirik. Amma onu da qiymətini qaldırıblar. Niyə? Buna dövlət baxmalıdır. Şirvanı işləmək sərf edirik. İndiki manat sərf eləmir. Evdən çıxırıq saat altında, suyun içində. 5 manat, 3 manat pul aparır. Türkiyədəki Amerika səfiri Xarici İşlər Nazirliyinə çağırılıb. Səbəb Dövlət Departamentinin sözcüsünün Vaşinqtonun Suriyadakı Kürd Demokratik Birlik Partiyasını terrorçu təşkilat kimi tanımadığını deməsidir. Ankara bu partiyanı Kürdistan Fəhlə Partiyasının bir qanadı hesab eləyir. PKK Türkiyənin cənub şərqində Kürdlərin muxtariyyəti uğrunda mübarizə aparır. Türkiyə, Birləşmiş Ştatlar və Avropa Birliyi PKK-nı terrorçu təşkilat adlandırır. Xarici xəbərlər. ABŞ-ın New Hampshire ştatında keçirilən primary seçkilərində respublikaçılardan prezidentliyə əsas namizəd hesab olunan Donald Trump, demokratlardan isə senator Bernie Sanders qalib gəlib. Yerli vaxtla saat 8-də məntəqələr bağlanıb və Trump səslərin 34%-ni qazanıb. Qeyd edək ki, onun əsas rəqibi hesab olunan texaslı senator Ted Cruz bundan əvvəl Iowa-da keçirilən seçkidə Trumpa qalib gəlmişdi. Demokratlardan isə Sanders 58% səs toplayıb. Keçmiş dövlət katibi Hillary Clinton bu ştatda məğlubiyyətini etiraf edib. O təxminən 40
40% səs toplayıb. Gələn ay isə daha konservativ və irqi baxımından təzadlı Cənubi Karolina və Nevada ştatlarında ilkin seçkilər olacaq. Qeyd edək ki, bu partiya daxili seçkilərdir və tərəflər hələlik prezidentliyə namizədlərini seçirlər. Sonda prezidentlik uğrunda hər iki tərəfdən qalib çıxan iki əsas namizəd mübarizə aparacaq. ABŞ-da növbəti prezident seçkisi bu il noyabrın 8-də keçiriləcək. Neither Russia nor Assad nor the supporters of Assad. ABŞ dövlət katibi John Kerry deyib ki, Rusiyanın Suriyadakı fəaliyyəti 5 illik müharibənin sülh yolu ilə həllini əngəlləyir. Suriyanın hökumət qüvvələri hazırda Rusiya hava zərbələrinin dəstəyi ilə üsyançıların mövqeylərini mühasirəyə alır. Bu BMT-nin vasitəsilə ötən həftə Cenevrədə keçirilən sülh danışıqlarının təxirə salınmasına səbəb oldu. Danışıqlar fevralın 25-də bərpa olunmalıdır. Rusiyanın Hələb və regionda hərəkətləri masa arxasında ciddi söhbət aparılmasını çətinləşdirir deyə Kerry fevralın 9-da vurğulayıb. Kerry fevralın 10-da Münhində Rusiyalı həmkarı Sergey Lavrovla görüşür. Lavrov deyib ki, Moskva Vaşinqtona Suriya müharibəsinin həlli ilə bağlı yeni təkliflər təqdim edib. Türkiyə isə fevralın 9-da bəyan edib ki, Rusiyanın Hələbi bombalamasına görə sərhəddə 70 minə yaxın qaçqın yığışa bilər. Onların yanındayız, onların yanında olacağız. Askeri hərəkatın bu yoğunluqla devam etməsi halində 70 bin Suriyeli göçmenin sınırlarımıza yönelme ihtimali var. 5 ildir ki devam edilen Suriye muharebesinde 250 binden çok adam ölüb. Moskvada ticarət obyektlərinin sökülməsi nəticəsində 2000-ə yaxın adam işsiz qalıb. Bu barədə fevralın 10-da Ticarət və Xidmətlər Departamentinin rəhbəri Aleksey Nemiryuk məlumat verib. O, Moskva radiosuna müsahibəsində bildirib ki, hakimiyyət sökülməli olan tikillərin sayını genişləndirə bilər və bu cür obyektlər sökülənlərdən 2 dəfə çoxdur. Qeyd edək ki, fevralın 9-una keçən gecə Moskvadakı metro stansiyalarında 100-dən çox belə obyekt sökülüb. Şəhər rəhbərliyi bunun səbəbini onların qanunsuz tikilməsi ilə izah eləyir. Şəhər meri Sergey Sobyanin deyib ki, sökülən obyektlər əsasən 1990-cı illərdə məmurların buna göz yumması nəticəsində tikilib. Korrupsiya ilə mübarizə fondu bildirib ki, bu ticarət obyektlərinin yerində yeniləri tikiləcək və onlara Moskva Nəqliyyat Departamenti nəzarət edəcək. Obyektlərin sökülməsinə qarşı çıxanlar isə onların hamısının icazəsi olduğunu deyirlər. Və sonda, bundan sonra görmə əngəllilərin də muzeylərdəki rəsm əsərlərindən zövq alması mümkün olacaq. ABŞ-da Live jurnalının keçmiş fotoqrafı Da Vinci və Van Gogh-un əsərlərini görmə əngəlləri hiss etdirməyin yolunu tapıb. Robia Edmild görmə qabiliyyətini 2 yaşı olanda itirib, lakin bu, onun həyatdan zövq ala bilməsinin qarşısını almayıb. O, universitetə daxil olub, jurnalistik üzrə təhsil alıb. Hazırda isə New York Haqda radio proqramının aparıcısıdır. O həyatı digər duyğuları sayəsində dərk edir. I am an enormous sports fan. Mən böyük idman həvəskarıyam, futbolu sevirəm. Ona görə də idmanı səslər vasitəsilə dərk edirəm. Mən yeməyi çox sevirəm. Bunu da dad vasitəsilə hiss edirəm. So, but obviously I experienced that via taste. Lakin Romeo New York şəhərindəki gözəl sənət əsərlərini görə bilmir. O ilk dəfə nənəsi ilə muzeyi ziyarət etməsini yada salır. Mən harasa getdim və nəyəsə toxunmağa başladım və elə o anda siqnalizasiya yandı. Təhlükəsizlik işçisi tez mənə yaxınlaşdı. Nənəm isə özünü təhqir edilmiş kimi hiss edib, üzr istəyirəm, o kördü demişdi. Life jurnalının keçmiş fotoqrafı Can Olson, Da Vinci və Van Gogh-un əsərlərini Edmund və onun kimi başqa görmə qabiliyyəti zəif olan insanlara hiss etdirməyin yolunu tapıb. Mən şəkillərin mənim üçün nə qədər mühüm olduğunu, mənə nələr etməyə imkan yaratdığını dərk etməyə başladım. Sonra isə körlərin bu şəkilləri görə bilməməsinin onlar üçün nə demək olduğu haqda düşündüm. Olsun şirkəti sənət əsərlərinin 3 dimensiyalı surətlərini yaradır. Birinci rəsm əsəri skan olunur və onun kompüterdə 3D şəkli yaranır. Sonra bu şəkil rəsmin formasını düzəldən avadanlığa göndərilir. Sonda isə orijinal şəkil relyefin üzərinə yapışdırılır. Bütün bu proses təxminən 4 həftə çəkir. When a blind person can interact with art and create their own opinions. Kör adamın incəsənət əsərini hiss edib onun haqqında fikir formalaşdırması onun üçün azadlıqdır. Bu azadlığı müstəqilliyə əks etdirir. İnsanlar bunun fundamental vətəndaş hüququ olduğunu deyir. A basic civil right. It's wavy. Yes, it is wavy. That's right. Nihal Erkan görmə qabiliyyətini 6 yaş olanda tamamilə itirib. İndi isə o ilk dəfə olaraq Leonardo da Vinci'nin Mona Lisa əsərini hiss edə bilir. Onun alt dudağı biraz qatlanıb, üst dudağı isə çuxurludur, deyə Nihal Erkan Mona Lisa barədə bildirir. Cuz upper lip is like little dented.
Tanımış George Washington Delaware çayını keçir adlı rəsm əsəri Amerikanın müstəqillik uğrunda mübarizəsində mühüm bir hadisəni təsvir edir. Mən balacalıqda heç bir zaman belə bir şey yaşamamışam. Bu mənim üçün tamamilə yeni bir təcrübədir. Yeni texnologiya sayəsində 3D sənəti çox yaxında orijinal şedevrlərinin yanında yer ala və bununla görmə qabiliyyəti olmayan insanların təsviri sənət əsərlərini hiss etməsinə imkan yarada bilər. Bugünə sizə çatdıracaqlarımız bu qədər. Qarşınıza çıxan mühüm və maraqlı hadisələri bizə çəkib göndərməyi unutmayın. Sağ olun, salamat qalın.